Ermenistan mədəni abidələrə qarşı törətdiyi soyqırım siyasətini örtbas etmək məqsədilə Azərbaycana yalan ittihamlar irəli sürür, qara axma kampaniyası aparır. Halbuki Erməni tərəfi işğal dövründə qədim Alban ənənəvi pravoslav kilsələrini erməniləştirmək, qriqoryanlaşdırmaqla məşğulub, onların mənşəyini saxtalaşdırıb. Müslüman məscid və ziyarətgahlarını dağıdıb, yandırıb, tövləyə çevirərək təqrir edib. Bunu bütün Qafqazın Şeyxi Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyx Rəsulxan Hacı Allahşükür Paşazadə Fransız jurnalistlərlə görüşü zamanı deyib. Şeyx Rəsulxan milli dini, multikultural dəyərlərə böyük ehtiramla yanaşan Azərbaycan dövlətinin dağılmış mənəvi irsinə sahib çıxdığını, işğalçıların məhv etdiyi bütün dinlərə məxsus mənəviyyat abidələrini, məscid, kilsə, sinagogları bərpa edib dirçəldəcəyini jurnalistlərin diqqətininə çatdırıb. İndi də 20-yə yaxın məqalə ilə Azərbaycan reallıqları barədə çıxış etdiyini bildirən Fransalı jurnalist Jan Michel Lusembran işğaldan azad olunmuş Qarabağ-a səfər edəciklərini diqqətə çatdırıb və bilavasitə müşahidələrini Fransa mediasında işıqlandırmaq niyyətində olduğunu bildirib.